Bugün 1-ci və 4-cü ixtisas qrupu üzrə qəbul imtahanları keçirilir. 21 iyul 2022-ci il tarixində Dövlət İmtahan Mərkəzi tərəfindən 1-ci və 4-cü ixtisas qrupu üzrə ali təhsil müəssisələrinə qəbul imtahanları keçirilir. İmtahanlar Bakı, Naxçıvan, Gəncə, Şəmkir, Ağstafa, Sumqayıt, Mingəçevir, Şəki, Bərdə, Göyçay, Kürdəmir, Şirvan, Salyan, Lənkəran, Masallı və Xaçmazda təşkil olunur. İmtahanlar saat 10:00-da başlanıb. İmtahanın başlanmasına 15 dəqiqə qalmış saat 09:45-də buraxılış rejimi başa çatıb və bundan sonra gələn iştirakçılar imtahan binasına buraxılmayıblar. İmtahanın gedişini işıqlandırmaq üçün regionlar da daxil olmaqla 28 kütləvi informasiya vasitələri nümayəndəsi Dövlət İmtahan Mərkəzində akkreditasiyadan keçib.